Salam, əziz və dəyərli kanal izləyicilərimiz. Bugün biz sizinlə kimi və qədər sözləri haqqında danışacağıq. Danışmazdan əvvəl, yəni bu sözlər haqqında danışmazdan əvvəl dərsə necə qoşulmaq lazımdır? Bunun haqqında məlumat vermək istəyirəm. Dərsə qoşulmaq üçün 077 325 70 77 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Azərbaycan dil dərslərimiz həm abituriyent, həm MİQ, həm də sertifikasiya qrupları üzrədir, ibtidai və filoloqlar üçün. Və indi gəlin sözlər haqqında danışaq. Bu sözlər bizim qarşımıza hansı formada çıxa bilər? Yoldaşlar, kimi sözü bizim qarşımıza müxtəlif formalarda çıxa bilər. Birincisi, əvəzlik kimi çıxa bilər. Əvəzlik kimi. Və əvəzliyin də iki məna növü kimi. Burada yazıram əvəzlik, çünki iki məna növündə çıxa bilir. Və bu da bizi beynimizi qarışdıra bilər. Əvəzlik kimi, məsələn, sual əvəzliyi kimi bizim qarşımıza çıxa bilər. Məsələn, deyirəm ki, Əli kimi çağırdı. Və burada da sual işarəsi qoyulur. Deməli, burada kimi nədir? Sual əvəzliyidir, düzdürmü? Bir də ola bilər qeyri-müəyyən əvəzlik kimi. Məsələn, kimi dərs oxuyur, kimi dincəlirdi. Burada da biri mənasında da, əgər burada biri sözü ilə əvəz eləyə bilirsə, deməli, bilin ki, bu qeyri-müəyyən əvəzidir. Biri dərs oxuyur, biri isə dincəlirdi formasında deyə bilərsiniz. Bir də kimi sözünü biz qoşma kimi görə bilərik. Və bu qoşma kimi olanda da yenə iki məna növündə ola bilər. Qoyun bir dənə buradan hələ ki qədəri silək. Aha, qoşma kimi işlənəndə də iki məna növündə ola bilər. Məsələn, deyə bilərəm ki, bənzətmə qoşması kimi. Sənin kimi. Bir də məsafə mənasında bildirə bilər. Burada da ola bilər evə kimi. İndi burada gördüyümüz kimi biz onu müxtəlif cür görə bildik. Yadınızda qalsın. Qoşma, qoşma və qeyri-müəyyən əvəzlik kimi olanda bu kimi sözü olur omonim. Yəni, sizə iki dənə cümlə sala bilər test formasında. Necə sala bilər? Və yaxud ki, cümləni yaza bilər. Əli kimi çağırdı. Belə deyirəm ki, sənin kimi gözəldir. Bu cümləni yazar və kimlərin altından xətt çəkər. Deyər ki, bir-birilə münasibətdə bu cümlələr kimi sözündən, məsələn, doğru fikri seçin və yaxud da səhv fikri seçin. Gətirər variantın fikrində, birində yazar ki, bir-birilə omonimdir. Bu fikir səhvdir yoldaşlar. Çünki sual əvəzliyi ilə omonim ola bilməz. Nə ilə omonim olacaq? Qeyri-müəyyən əvəzliklə. Sonra və cümləni də bir də belə sala bilər. Evə kimi ötürdü. Sual işarəsini qoyur. Və deyir ki, kimi ilə bağlı olan doğru fikri seçin. Biz burada deyə bilərik ki, kimi sözünü iki müxtəlif nitq səsi kimi düşünə bilərik. Necə düşünə bilərik? Kimi sözünü evə kimi ötürdü mənasında. Kimi, məsələn, sinif yoldaşımı. Burada olacaq əvəzlik kimi, yəni sual əvəzlik kimi. İkinci formada isə olacaq məsafə qoşması kimi. Məsələn, evə kimi ötürdü, yəni, məsələn, sinif yoldaşını evə kimi, evə qədər ötürdü. Yəni, təbii ki, burada da qədər sözü ilə əvəz oluna bilər. İndi gəlirik qədər sözünün özü ilə. Qədər sözü bizim qarşımıza həm çıxa bilər qoşma kimi, həm də çıxa bilər isim kimi. Əgər qədər sözü qismət mənasını bildirəcəksə, bu zaman nə olacaq? İsim olacaq. Bura yazıram nə? Qismət mənasını. Məsələn, onun da qisməti, qədəri belə gətirilmişdir. Formasında qarşımıza çıxa bilər. Bir də qoşma kimi, yenə bayaq qeyd etdiyimiz kimi, kimi sözündən əvəz oluna bilərsə, bu zaman isə olacaq nə? Qoşma. Məsələn, evə qədər getdik. Gördüyümüz kimi bizim iki formada bu qarşımıza çıxa bilər. Ümid edirəm ki, video sizin hər birinizin xoşuna gəldi. Əgər bəyəndinizsə, aşağıda bəyənmə tuşuna basmağı və kanalımıza abunə olmağı unutmayın, yoldaşlar. Sağ olun, özünüzə yaxşı baxın.